Mərkəzi Komanda Məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Müşavirədə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirləri iştirak ediblər. Azərbaycan-Ermənistan dövlət sərhədində və Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə əməliyyat şəraiti və mövcud vəziyyət geniş təhlil edilib. Ermənistan Silahlı Qüvvələrinin son dövrdə Kəlbəcər və Laçın rayonları istiqamətində ordumuzun mövqelerini intensiv atəşə tutması nəticəsində yarana biləcək gərginliyi xüsusi vurğulayan Müdafiə Naziri istənilən təxribatın qarşısının dərhal qətiyyətlə alınmasına daim hazır olmağı əmr eləyib. Müdafiə Naziri bölmələrin döyüşə hazır olma səviyyəsinin yüksək səviyyədə saxlanılmasına dair tapşırıqlar verib.